İdman bədən tərbiyəsi Azərbaycanda getdikcə kütləvi xarakter alacaq. İnanıram ki, hər bir vətəndaş idmanla, bədən tərbiyəsi ilə məşğul olacaq. İnanıram ki, Azərbaycan gəncliyinin gələcəyi daha da fiziki şuuru cəhətdən yüksək olacaq. Siz müstəqil Azərbaycana böyük nemət bəxş etdiniz. Siz Azərbaycan xalqının nə qədər böyük işlərə qadir olduğunu dünyaya nümayiş etdirdiniz. Biz ona nail olmalıyıq ki, idman, bədən tərbiyəsi hər bir Azərbaycan gənci üçün adi bir adət olsun, adi bir ənənə olsun. Azərbaycan gənci bir gündə belə bədən tərbiyəsiz, idmansız olmasın. Biz buna nail olmalıyıq. İdmançılarımız beynəlxalq yarışlarda, dünya, Avropa çempionatlarında, olimpiya oyunlarında yüksək nəticələr qazanırlar. Hər bir Azərbaycan vətəndaşı fəxr edir ki, bizim idmançılarımız bugün dünya miqyasında ən yüksək zirvədədirlər. Azərbaycan dünyada idman dövləti kimi tanınır. İdmana, olimpiya hərəkatına dəstək dövlət siyasətinin əsas istiqamətlərindən biridir. Hər dəfə bayrağımız qaldırılanda, himnimiz səslənəndə hər bir Azərbaycan vətəndaşı haqlı olaraq qürur hissi keçirir. Hər qələbə bir daha şöhrətimizi artırır.